Rusiyada yaşayan jurnalist Fuad Abbasovla bağlı vəziyyət gərginləşib. Bu barədə Musavat.com-a onun vəkili İlman Paşayev məlumat verib. Vəkilin sözlərinə görə bugün təşkilatxanada saxlanılan jurnalistlə görüşüb. Fuad Abbasov vəkilinə bildirib ki, onu mayın 16-sında çox ağır şəkildə qəddarcasına döyüblər. O, internetə qoyulan fotolar düzgündür. Fuad Abbasov mayın 16-sında çox sərt şəkildə döyülüb. Küçədə hüquq mühafizə orqanı əməkdaşları onu qəddarcasına döyüb. Onlardan ikisi jurnalisti döyüb, biri isə bu hadisənin video və fotosunu çəkib. O fotoların internetdə yayılmasının əsas səbəbi isə sifarişçiyə missiyanın yerinə yetirildiyini sübut etmək olub. Adətən sifariş verənlər sübut istəyirlər ki, sifariş hansı formada yerinə yetirilib. Mən kriminalistəm, bu detalları bilirəm. Məqsəd o olub ki, sifarişçiyə çatdırsınlar ki, Fuad Abbasovu sındırdıq. Elman Paşayev bildirib ki, döyəndən sonra Fuad Abbasovun qoluna qandal geyindirilib. O, vəkillik fəaliyyəti boyunca belə bir qanunsuzluqla qarşılaşmadığını dedi. Elman Paşayevin sözlərinə görə, administrativ işlər üzrə heç kimin qoluna qandal vurula bilməz. Fuad Abbasova deyilməyib ki, bu addım niyə atılır? Mayın 28-də Fuad Abbasov deportasiya edilməlidir. Amma ondan da tez ola bilər. Onu öncə küçədə, daha sonra isə polis idarəsində döyüblər. Məqsəd o olub ki, onu sındırsınlar və bunu yaysınlar. Vəkilin sözlərinə görə Fuad Abbasov sifarişçilərin kimliyi ilə bağlı versiyalarını ona deyib. Rusiyada yaşayan həmyerlimiz hesab edir ki, sifarişçi ya erməni lobbisi, ya da Rusiyada yaşayan Azərbaycan Diaspor Təşkilatının rəhbəri Ağadadaş Kərimovdur. Fuad deyir ki, polisə qəbul ediləndə bədən xəsarətlərini göstərsə də onu qeydə almırdılar. Məhkəmədə vəkilinin gəlməsini tələb etsə də buna məhəl qoyulmayıb. Hazırda saxlanma şəraiti və yeri normaldır. İlk iki gün heç kimlə əlaqə saxlamağa imkan verməyiblər. Amma bugün mən telefon verdim. Bundan sonra axşam saat 7-dən 9-a qədər telefonla danışa biləcək. Elman Paşayevin fikrincə, Fuad Abbasovun deportasiyası üçün heç bir əsas səbəb yoxdur. Vəkil, həmyerlimizə qarşı törədilən qəddar əməliyyatda FSB-nin rolunun olmasına inanmır. Çünki FSB kimisə döyüb, əlini qolunu qandallamaz. Sabah tezdən hər tərəfə müraciət edəcəm. İlk olaraq İstintaq Komitəsində müraciət edəcəm ki, müvəkkilim qəddarcasına döyülüb. Azərbaycanın Rusiyadakı səfirliyi də hadisə ilə bağlı məlumatlıdır. Onlara da müraciət edəcəm ki, bu olayla bağlı müvafiq qurumlara müraciət etsinlər. Mən vəkillik fəaliyyətim boyunca belə biabırçılıq görməmişəm. Azərbaycan rəsmi səviyyədə buna reaksiya verməlidir.